Bu cür vəziyyətlər üçün ən ideal durum zərbələrdir. Yəni, buradan boğucu fəndə getmək çətin məsələdir. Üzü üstə uzatsa o başqa məsələdir. Bilirim, sol qoluna tutub McGregor Evin və çənəsini qorumağa çalışır ki, Evin bu qolunu onun çənəsinin altından salmasın. Zərbələr lazımdır. Boğucu fəndə gedə biləcəkmi? Qolunu saldı Həbib. Qolunu salıb boğmağa çalışır. Bax, buna çalışırdı səhərdən Həbib. Və salam təslim oldu McGregor. Həbib çempion. Həbib qalib görmək tamaşaçılar. McGregor məğlub oldu. Təslim oldu McGregor. Həbib məhz bunu istəyirdi və bunu da etdi. Və bütün yığılan əsəbini, bütün emosiyasını Conor McGregor'ın bundan öncə hara gedir Həbib? Olmaz, hara gedir? Hara getdi Həbib? Yox, yox, yox. Buna ehtiyac yox idi. Həbib Nurməhəmmədov. Kənardan nəsə dedilər, hər halda görünən qədərlə təhlükəsizlik xidməti belə. Fikir verin, ara qarışdı, məsə bitdi demək olar. Həbib qalibdir. Bu öz yerində ringdə nələr baş verir? Oy, oy, oy. McGregor'ı yenə döyürlər. McGregor'ı ringdə fikir verin, nələr baş verin. Çox böyük bir həyəcan var. McGregor'ı döyməkdə davam edirlər. Həbibin tərəfdarları təbii ki, belə bir gərginlik, belə bir əsəb. Bax, buna deyərəm, ilin döyüşü. Nələr baş verir ringdə, nələr? Təbii ki, dərhal ümumi plan baş verənləri tamaşaçıların görməməsi üçün dördüncü raundda Həbib Nurməhəmmədov McGregor'ı boğdu. McGregor təslim olmaq məcburiyyətində qaldı. Məğlubiyyətini etiraf etdi. Həbib yüngül çəkinin, çempion kəmərini müdafiə edir.